Şev Rasim Vasifoğlu'nun nenesi. Bir ay yetti gün. Bir ay yetti gündü. Aidiyyəti qurumlardan xahiş edirəm, mənim nəvəmin işinə təzədəndən başdan başlayıb bir də başlasınlar. Yəni siz bugün Fövqəladə Hallar Nazirliyinə gedəndə onlar dedi ki, müraciət eləyin, biz axtarışımızı yenidən aparaq. Bəli, deyir müraciət eləyin, biz axtarışımızı təzədəndən başlayaq, suyu bağlasınlar təmiz. İtlə gələk. Siz itlə də bağlı müraciət etdiniz mi? İtlə də bağlı elədim. Dedi, su bağlansın, burnu da gəzək, suyu da gəzək. Bir də bir yer qalmışdı, hansı ki dərinlik. Dedi, özümüz oranı da axtaracaq. Su bağlansın, su. Qarabağ kanalının bağlanması xahiş edirik biz. Efirdən də dedi, müraciət edin. Yəni, müraciət edirik ki, Qarabağ kanalı təmiz bağlansın ki, axtarış da təzədən davam edəsin. Bunun üçün konkret, bu Qarabağ kanalının bağlanması üçün hansı quruma müraciəti sizə yönləndirdi Fövqəladə Hallar Nazirliyi? Su suvarma sistemləri idarəsi. Su suvarma sistemləri idarəsinə biz də buradan müraciət edirik. Burada dediyim kimi bir toyuq, bir hansısa bir heyvandan söhbət getmir, 11 yaşlı bir uşaqdan söhbət gedir. Mən aidiyyatı qurumlardan rica edirəm. Yəni, biz, yəni, bilmirəm, Rasim o suda var ya yox, onu deyə bilmərəm. Amma hər halda onun paltarı, onun qurtqası, o suyun üzərində tapılan qurtqadan, gödəkçədən gedir söhbət. O kanalın kənarında tapılan paltar, telefon, ayaqqabısı var və ailə nə dərəcədə, yəni inanmamanı qoyuruq kənara, amma bir son ümid kimi bəlkə balam həqiqətən də o kanaldadır, bəlkə də o doğru axtarılmadı, bəlkə də o bugün axtarılmayan bir yer var, oradadır deyir. Ona görə aidiyyatı qurumlar hər birinizdən rica edirik, 11 yaşlı uşaqdan söhbət gedir. İnanın mənə ki, Aygülün göz yaşları, Aygünün fəryadı, bu nənənin fəryadı, bu ailənin, atanın o məzlum duruşu qarşısında milyonlarla tamaşa çağırıyor. Milyon, baxın o qadının fəryadına baxın. Hər gün, mən hətta deyərdim ki, Şahin, hər gün efirə Aygülün fəryadı ilə başlamaq lazımdır ki. Yəni, bu bir uşağın itkisi, bir heyvanın itkisi deyil. Bir manatın itməyib. 11 yaşlı bir uşaq itibdi. 11 yaşlı bir körpədən gedir söhbət. Yox, həqiqətən kanal təmiz axtarılmalıdır ki, o versiya çıxsın da... Quruda da axtarışları həyata keçirilməlidir. Amma niyə həyata keçirilmiz? Çünki qərar yalnız kanalla bağlıdır, su ilə bağlıdır. Su ilə bağlıdır, və önəmlisi artıq 37 günü nəzərə alaraq, bu qeyri-aşkar şəraitdə baş vermiş bir hadisədir. Bu iş üzrə ya istintaq qrupu yaradılmalıdır. Çünki vəziyyət çox azın azalıdır. Ya da ki, iş həval olunmalıdır baş prokurorluğun istintaq idarəsinə. Şübhəli məqamlar çox... Mən ümumiyyətlə, mən çox istəyərdim ki, mənim şəxsən bu mənim öz fikrimdir. Doğru fikir söylədiniz. Bakıya gəlməlidir və Respublika prokurorluğunun baş istintaq idarəsinə həvalə edilməlidir. Bu uşaq o kanalda batıbsa, avtomatik bir neçə gündən sonra uşağın meydi suyun üzərinə çıxmalıdır. Çox mənmalıdır. Gəl bura. Mən Rasim məsələsinə dönəcəm. Maria, gəl bura. Maria, gəl bura. Mikrofon götür. Mariyaya 21 ildən sonra xəbər. Zarina, diqqətlə bax. Hazırsan mı? Dünən onun məni qucaqlayaraq ağlaması var idi. O qədər dəhşətli bir səhnə idi. Elə bil ki, qız illərdir ki, içində bütün əzabını
Bari kaçmayın. İki de bu tarafta. Kürekeninle tanış olmak ister misin? Bir kez sana. Gel buraya. Ben kendimi unutmuşum. Aşkım gibi kahrolmuşum. Sevdam. Çinara o kadar zulümlere düçar olubdu ki, bu kişinin ona yazığı gelip ona sahip çıkıbdır. Ama sen hiç uşağını satmamsan, uşağın için... Ne satmalısa, ne o kadar teklif edilmişler ki, hekimler özünde. Hekimler teklif edilmiş. Ki, baba kızın dinin kimi. Allah öyle hekimlerin belasını versin. Yok da indi. Versin, versin. O hekimlerin belasını versin. Dediler ki, yok. Ben kola gümen yiyesi tatlılarsam. O Tamara Likustu. O sana yalan malumat verip kızım. Ben demişim o şehadet, ne deyilerek? Doğum hakkında şehadetnamede. Adın Çinare'di. Çinare'di. O sen doğulan günlerin sana Çinare ad koymuşam. Onu benim için gelmedi olmasın. Ben prosto, sen bu Tamara Bikus dedi ki, ben sana öz balam, seni de Çinare öz balam için büyüdeceğim. Dedim, yaxşı. Kismet olsa onu torunda mənə çağırarsınız. Dedi, ama... yaxşı. Ne toy, ne işkenceler. Ama bu neçe illerde? Benim haberim yok. Hiç haberin yok. Allah onu sana. Axtarmak istemedin. Axtarma yok. Dedi ki, kızımı uşağı xatrına koy, kalbin yanmazsın da. Dedim, o ki, ben ayda bir iki uşağı da gelin, deyim de ne kadar olsa uşağımdır da. Dedi, hiçbir fikir çekme. Gelme. Gelme. Söhbətimiz böyle oldu. Gördün mü? Ben bir gün sığa geçtim. Bir gün sığa, altında sığa geçtim. Hemen Tamara'nın kapısına. Hemen bu uşağı körpe bir yaş uşağıydı. Ben onu rottumdan demirler ya, o polislerden teşvirleri bu uşağları. Xəstəxanada. Xəstəxanada. Ben onu DTV kanalından görmüşüm. Bak bu uşağı. Ben getim onu götürmüşüm. Onun için benim uşağım bütün, benim bütün atam, anam, hamısı bilirler. Siz indi bana dedi ki arxayın olun. Bildim. Yani arxayın ol ama sonra da işkencelere məruz qalan Maria. Həyat onu elə gətirdi ki özündən 20 neçə yaş böyük bir kişiyə sığındı. Ər dedi. Allah xoşbəxtləsin mənə deyim. Bu kişi ona sahib çıxdı. Mən biri ümid olmuşam. İndi sizi... Biri ümid olmuşam. Allah'tır mənə. Mən də sənə xəbər studiyan qabağına xahiş etmişəm. Bunu xətrinə deyəm. Ay. Eşidərəm ki, incimə sonra sən vallahi. Addimə söhbətim olur. Mən belə hədələmirəm sənə. Prosto bir ata kimi mən onu qabağına yan çıxmışam. Sağ ol. Ha bir sarıl, hara gedirsən bir? Qız gəlir atasına sarılmağa. Qaçır, hara gedirsən?
Gəl bura Ayten Səfərova. Gəl Ayten Səfərova. Uşağını atan analar, atalar, uşağını heç hesab eləyən valideynlər. Görün ki, Ayten Sonsuzluq Mərkəzinin qarşısında 10 il, 20 il, 30 il uşağı olmayanlar, göz yaşı tökənlər, o Allahın gözəl nemətini qucaq